Bəli, Qarabağ bizimdir, bizim olacaq ümidimizi heç bir zaman vazgeçmədik, bu ümidimizlə yaşadık və Qarabağ Azərbaycandır deyib bütün dünyaya bəyan etdik. Dünyada gördü gücümüzü, bugünkü gün elə bu gücümüzün bəhrəsidir ki, qələbəmizi qeyd edirik. Bəli, Qarabağın Ağdamının işğaldan azad olunduğu üçün bugün dəyərli sənətkarlarımızla gözəl bir proqram təqdim edəcəyik sizə yeni həftənin yeni günü uğurlu olsun, ruzlu, bərəkətli olsun, sağlıqlı olsun və bol-bol sevinç dolu xəbərlərlə olsun. Əziz tamaşaçılar, xoş gördük hər birinizi. Bugün sizə Ağdamın gözəl görüntülərindən təqdim edəcəyik. Odur ki, 7 canlı mütləq izləməlisiniz və təbii ki, sürprizlərlə dolu məlumatlarımız var. Bugünkü qonaqlarımızdan da çox-çox gözəl həm də canlı ifalarımız var. Xoş gəlmişsiniz. Azərbaycan Respublikasının əməkdar artisti Nigar Şabanovanı dinlədik. Bugün tək xanım qonağımızdır. Nigar, xoş gəlmişsiniz. Və çox dəyərli sənətkarımız Tacir Şahmaloğlu bizimlə bərabərdir. Xoş gəlmişsiniz Tacir müəllim. Eyni zamanda sevimli xanəndəmiz də bizimlədir. Pərviz Qasımov, xoş gəldiniz. Hər birinizi bugünkü proqramda görmək çox xoşdur. Xüsusilə də mən deyərdim ki, Tacir müəllimi təbrik etmək istəyirəm. Biz sizinlə neçə günlər öncə, belə deyək də, bəlkə də bir aya haradasa yaxındır ki, görüşmüşdük və bu günü necə səbirsizlik gözləyirdisə, biz bilirik, yəni o gözlərdə olan sevinç gözyaşları və ən əsası o həssaslıq ki, biz buna əmin idik. Bir daha bayramınız mübarək olsun, sizinlə başlayaq söhbətimizə Tacir müəllim. Mikrofonu zəhmət olmasa. Hər birimizin gözümüz aydın olsun və mən öncə istəyərdim ki, sinəsini bugünkü gündə bizim bu qələbəli günümüzdə sinəsini sipər eləyən bütün əsgərlərimizə can sağlığı arzulayıram. Allah onlara dəyməsin, Allahın qanadının altında olsunlar və bizi izləyən bütün Türk dünyasına salamlayıram. Salam, Allahın salamı olsun bütün Türk dünyasına və sizi də salamlayıram. Xoş gördük. Bir aydır ki, görüşmürdük, bir ay bundan qabaq görüşmüşük. Allah sizə dəyməsin, çox sağ olun. Çox təşəkkür edirəm. Qonaqlarımızı da salamlayıram, hər ikisinə böyük hörmətim var, çox istəyirəm ikisini. Çox təşəkkür edirik, Nigarı dinləyək. Nigar, xoş gəldiniz. Təşəkkürümü bildirəm dəvətiniz üçün. Bu gözəl gündə məni seçmədiniz, kənar qoymadınız və əlbəttə ki, xalqımızı təbrik edirəm. Sizləri təbrik edirəm və bütün musiqi cəmiyyəsini təbrik edirəm. Çünki musiqimiz Qarabağdan gəlir. Musiqimiz oradan ucalıb, muğamımız oradan ucalıb. Bugün Qarabağımızdan olan bütün xanəndələrimizin başda dəyərli ustadımız Arif Babayev olmağına hər birini təbrik edirəm. Gözləri aydın olsun. Əsgərlərimizə, hərbiçilərimizə təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, var olsunlar bu qələbə sevincini bizə yaşatdıqları üçün. Və şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Valideynləri qarşısında baş əyirəm. Allah qələbəmizi əbəd eləsin inşallah. Amin, amin inşallah. Çox təşəkkür edirik. Və növbəti Ağdamlı balası. Sənin də bayramın mübarək, Pərviz, xoş gördük. Çox sağ olun, təşəkkürümü bildirəm dəvətiniz üçün. Həqiqətən də bizim üçün çox böyük, sevincli bir haldır. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, məkanları cənnətdir. Mən dərin təşəkkürümü bildirəm Ali Başkomandanımıza ki, bizim bu sevincli günləri bizə bəxş etdiyi üçün həqiqətən də bu yerə görə sığmır bizim sevincimiz, xoşbəxtliyimiz. Mənim anam Şuşalı, atam Ağdamlı, Abdullah Gülavlı kəndi. Çox şükür olsun ki, Allaha işğaldan azad olundu. Hər ikisi doğma yurdum və inşallah o gün olsun ki, Ağdamımızda, Abdullah Gülavlımızda bizim dəyərli mərhum sənətkarımız Səxavət Məmmədovun məzarının başında inşallah o sevinci yaşayaq. Həqiqətən 29 ildir ki, Səxavət Məmmədovun qəbri erməni işğalçıları torpaq altındaydı. Və çox şükür olsun Allaha ki, Ağdamımız geri qayıtdı. Cənab Prezidentimizə dəyərin təşəkkürümü bildirəm. Çox sağ olun. Siz də təşəkkürlər olsun. Təşəkkür edirik. Həqiqətən də biz, deyək də, Qarabağ müğənniləri, xanəndələri gələndə, onları hər zaman dinləyəndə, onlarla həm söhbət olanda düşünürsən ki, həqiqətən də bu başqa bir vergidir, bu başqa bir sevdadır, bu başqa bir istedaddır. Maşallah olsun. Əslində, tam dəqiqliyi ilə iki tərəfinin də Qarabağlı olduğunu bilmirdim, amma deməli, elə Pərvizin istedadının da əsas bəhrəsi elə Qarabağ torpağından oranın övladı olmağından irəli gəlir. Və bu arada mən istəyirəm qələbə ansamblinə də bir təşəkkür
təşəkkürümüzü bildirək. Çünki bugün sənət adamlarımızın canlı ifalarını onlar müşahidə edəcəklər. Sizin də bayramınız mübarək olsun. Mütləq ki, bu istedadlı musiqçilərimiz arasında da bir Qarabağlı var yəqin ki. Və biz qısa aradan sonra davam edəcəyik. Bizimlə qalın. Çünki söylədiyim kimi sizə təqdim etmək istədiyimiz görüntülər, maraqlı sujetlər var. Bu gözəl ifanız həqiqətən də məncə elə bütün əskərlərə ruh verdi ki, hal-hazırda cəbhədə olan dövlətimizin sərhədlərini qoruyan minlərlə könüllü əskərlərimiz var ki, bax belə mahnılardan, belə musiqilərdən, belə vətənpərvərlik ruhunda olan bəstələrdən ruhlanaraq, belə deyək də, cuşa gələrək səngərlərə atıldılar və biz vahid Azərbaycanı tam şəkildə qoruyub azad edə bildik və tam Azərbaycan olduq. Çox təşəkkür edirik sizə eyni zamanda ona görə ki, bu çətin günlərdə əskərlərimizin yanında olduz və bizdə o görüntülər var. İstəyirəm ki, elə bərabər izləyək tamaşaçılarımızla. Tacir müəllim əskərlərlə görüşdü, onlara təşəkkürünü bildirdi, onlarla həm söhbət oldu. Əskərlərimizin keyif halını görmək istəyirsinizsə, hal-hazırda diqqətləriniz ekranda olsun. Gidir düzünə, Vaqifin kəllini yalmasan olmuş. Ruhları oxşayan gəl-gəldən bəri, dalaşıb aldamı gəzib bərdəni, ötüb coşkun kiri, coşkun tərdəri, Muravda bir xəyala dalmasan olmuş. Az da olsa bu görüntüləri sizə təqdim etməyə özümüzə borc bildik və Taci müəllim, oradakı o hisslərdən, o sevincdən, o qələbə abu havasından danışın bizə biraz. Fürsətdən istifadə edeyim, bayaqları qardaşım dedi, mənim anam Şuşalı, mənim də anam Şuşalı. Ay, maşallah. Malbəli kəndindən, Şuşalı Malbəli kəndindən. Bilirsiniz, mən ümumiyyətcə bu qələbədən sonra haradasa təyin elədim ki, həyatda ən gözəl his qələbə hissiymiş. Bax, övlad hissi var, ana hissi var, qardaş hissi var. Məsələn, hər cür hisslər var da insanda. Amma bunların ən başında duran qələbə hissidir. Mən doğrudan da düzdə onu dillə demək olmur o hissi. Çünki o his elə bir hissdir ki, qurban olum Allaha ki, bizə o hissi yaşatdı və Ali Baş komandanımıza da böyük təşəkkürümüzü bildirir ki, bu 10 milyon milləti bax, belə sevindirdi. O hissi bizə bəxş elədi. Allah ona dəyməsin, Allah onu da sevindirsin. Və əskərlərimizə gəldikdə, biz bilirik ki, əskərlərimiz, mən onu gözümlə getdim, şahid oldum ki, onlar o soyuqda, məsəl üçün o torpağın, orada torpaqda səngərlər, yer düzəldiblər, yatacaq yer düzəldiblər. Bu olmalıdır, bu olmalıdır. Çünki hər bir çətinliyin arxasında bir sevinç var. Hər bir çətinliyin arxasında bir qələbə var. Yəni, o çətinlik olmasa, o qələbə də adama heç o qədər ləzzət eləməz. Mən doğrudan da orada əskərlərimizi getdim, gördüm. İnan Allaha ki, onlarda o ruh yüksəkliyi, onlar, məsəl üçün, o soyuğa, o külək, onlara heç vec də vermirdi. Çox gözəl bir abu hava əskərlərimizlə bir neçə, tək bir yerdə olmadıq, bir neçə rayona getdim. Ağdam rayonunda getdik, tankistlərimizlə görüşdük, Füzuli bölgəsinə getdik, orada da görüşdük və Naftalanda ən birinci getdiyimiz Naftalandı. Bu görüntülər Naftalandandı və mən buradan yenə də orada komandələrimizə, gizlilərimizə, hər birisinə buradan salamlarımı göndərirəm və mən bütün bütövlükdə mən Azərbaycan ordusunun qarşısında baş əyirəm. Çünki bizim bugünkü gündə bax bu sevindiyimiz, bax bu yaşadığımız bu sevinci bizə bəxş eləyən həmçinin də elə bizim əskərlərimizdir. Allah onları qorusun, əskərlərimizə dəyməsin. Qələbə
bundan sonra mənə elə gəlir ki, biz elə həmişə qələbə çalacağıq. Çünki bu bizə, bizim millətə yaraşır. Qələbə bizim bizə, millətə yaraşır. Bizə sevinmək yaraşır, bizə toy büsat yaraşır, bizə şənlik yaraşır. İnşallah ki, hal-hazırda cəbhədə olan əsgərlərimiz, qazi əsgərlərimiz Allah təala nəsib etsin, hər biri sağ, salamat, evinə, ailəsinin, əzizlərinin yanına dönsün və onların toyunu büsatını eləsin bütün Azərbaycan. Sənət adamlarını da o toylara gətirmək bizim boynumuza bir borcdur. Və mən istəyirəm ki, bu arada Pərviz bəyi dinləyək. Əminəm ki, ta ki qələbə günümüzə qədər bütün azərbaycanlıların hər masa başında, hər özəl gündə, hər şad gündə, hər bayram günündə sözüydü bu. Bilirsən mürəyimdən nələr keçir dərdin alım, kaş bu günü Qarabağda qeyd edək. İnşallah ki, hər birimizin bax bu ürəyindən keçənlər həyata keçdi və inşallah ki, bütün bayramlarımız Qarabağda olacaq. Könül vermezler şer vaxtı arxamca bir qərib qalıqdı könül vermezler şer vaxtı arxamca bir qərib qalıqdı qara baxdı qara baxdı qalmaz belə qalmaz Oh,
de ona kayhanı, her günü bir yeni zefer dastanı. Her biz dolaşsa da bütün dünyanı, bilin ki yüreği Ağdam'da, Karabağ'da, Drayaman, ey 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 ey, Ağdam'da, Gülaplı'da. Çox minnətdarıq. Həqiqətən də yerində gözəl canlı ifa dinlədik Pərviz Qasımovdan, xanəndəmizdən və mən bilirəm ki, bütün Azərbaycanın könlü, ürəyi Qarabağdadır. Nəinki Azərbaycanda yaşayan, eyni zamanda Azərbaycandan kənarda olan həm yerlilərimiz, həm vətənlərimiz var ki, onların da ürəyi Azərbaycanla döyünür hal-hazırda. Azərbaycanda olan hadisələrə biganə qalmadılar, bizə dəstək oldular. Biz bütövlükdə həqiqətən də bir dəmir yumruq olduq Cənab Ali Baş komandamızın dediyi kimi və mən hal-hazırda istəyirəm Ağdamın görüntülərini təqdim edək. Yepyeni görüntülər var. Ağdamı görəcəyik hal-hazırda. Baxaq görüntülərə. Baxın, hal-hazırda Ağdam torpağını görürük. Təbii ki, bu torpaqlarda olan, bu torpaqlarda böyüyən hər kəsin ürəyində bir sızıltı var hal-hazırda, bir göynəlti var. Çünki Allah lənət etsin, yağı düşmən xarabazara çevirib torpaqlarımızı və bugün mən Ağdamın məscidinin görüntüsünü gördüm. Çox, çox, çox pis təsir etdi mənə. Həqiqətən də dedim, yəni bir tək bu qalıb mı? Dedilər, hə, bir tək bu qalıb. Yəni o da çox
belə deyək də, dağılmış vəziyyətdə, hər yer, hər yer bərbad vəziyyətə salınıb. Baxın, sanki acıq çıxıblar torpaqdan. Bu qədər azğınlaşmış bir məxluq olasan, bu qədər, belə deyək də, çox-çox üzr istəyirəm, qudurğanlıq ola ki, daşdan, torpaqdan acığını çıxasan, ağaclardan, nə bilim, meşələrdən, ağdamdan o gözəllikdən heç bir əsər əlamət qalmayıb. Amma bizim Cənab Ali Başkomandanımızın bir kəlməsi yetər bütün dünyaya ki, yenidən o ürəklərinə, belə deyək də, xəncər batılsın ki, biz bu torpaqları yenidən dirçəldəcəyik, biz o gözəllikləri yenə də yaradacaq. Biz keçən dəfə Ağdamın, belə deyək də, azad olduğu gündə ətraflı məlumat verdik. Çox-çox böyük şəhər olub Ağdam, doğrudurmu Tacir müəllim? Ən böyük şəhər olub və nə qədər muzeylər, nə qədər mədəniyyət yerləri, nə qədər abidələr, nə qədər tarixi yerlər. Heç birindən əsər əlamət yoxdur. Çox təəssüflər olsun və bax hal-hazırda da həmin məscidin görüntülərini görürük. Şükürlər olsun ki, torpağımız quru torpaq olsa da bizdədir. Buna belə sevinirik. Bəli, və mən... Bəli, yenə də qrup yaradacaq inşallah, yenə də oradan körpə səsləri gəlacaq, yenə də orada toy büssatlar olacaq, yenə də bizim xanəndələrimizin gür zəngurələrini eşidib bağırları çartlayacaq. Və mən istəyirəm ki, hal-hazırda sizə növbəti xəbərdarlığı edək, çünki hər zaman bu borcumuzdur, bu xəbərdarlığı diqqətinizə çatdırırıq. Bilirsiniz ki, bu gözəllikləri, o xoş günləri görmək üçün biz səhhətimizə mütləq fikir verməliyik. Bugünə olan COVID-19 yoluxma sayı 2187 nəfərdir. Hələ ki, say düşmür, hələ ki, bəzi briefingdən aldığımız təbii ki, xüsusi tapşırıqlar olsa da, həftə sonları tam karantin elan olunsa da yenə də yüksək həddi bu. 2187 yoluxma faktı, 29 nəfər isə vəfat edib. 634 nəfər müalicə alaraq sağalıb, evə qayıdıb. Çox təəssüflər olsun ki, biz deyirik və dediklərimizə də biganə yanaşanlar var. Tək bunu biz demirik. Bütün dünya mübarizə aparır sağlıq müharibəsi ilə və ən önəmlisi bizim xəbərlərimizdə də, ATV Xəbərdə də izləyə bilərsiniz. İzlədiniz də bəlkə. Görürsünüz, avtobuslarda insanlar maska çənə nahiyəsində və yaxud da maska tam olaraq boğaz nahiyəsində. Heç elələri var ki, çox-çox biganə maskadan istifadə etmirlər. Əgər özünü qorumaq istəyirsənsə, qoy səni pis desinlər, eybi yox, şikayət et. Şikayət et ki, mən maska taxaraq onu qoruyuram, o isə məni və digərlərini qorumur. Maska taxaraq, məsafə saxlayaraq biz özümüzü birinci qoruyuruq. Özümüzü qoruduqda isə evimizi, ailəmizi, ölkəmizi və dünyamızı qorumuş oluruq. Bu qədər gözəl günlər yaşanmışkən, bu qələbəni qazanmışkən, yəni bir COVID-19-a qalib gələ bilməyəcəyikmi biz? Məncə bu müharibədə də biz alnı açıq, üzü ağ çıxacaq və çıxmalıyıq da. Təbii ki, bu da biz insanların əlindədir. Burada düşmənimiz yalnız bir virusdur. O virusla mübarizə aparmaq, məncə yağı düşməndən, o erməni daşnaqlarından, o vandallardan mübarizə aparmaqdan daha yaxşıdır. Burada bilirsən ki, sənsən və sən özünü qoruyursan. Bu məlumatı da diqqətinizə çatdırdıq. Ən önəmlisi o idi ki, sağlığınız yerində olsun. Və təşəkkür edirik qonaqlarımıza, Pərvizə, Nigara və Tacir müəllimə çox-çox minnətdarıq, gözəl ifalarınız, bu səsiniz. İnşallah ki, hər birimizin arzusudur ki, qələbə eşqinə, təbii ki, bu COVID-19 virusu tamamilə bizdən əl çəkib gedəndən sonra möhtəşəm bayramlarımız, tədbirlərimiz olacaq. Oradan gəlsin səsləriniz. Və Pərviz, sonda istəyirəm ki, bircə kəlmə bu sualıma cavab verirsən ki, Qarabağı görmüşdün, olmuşdun o adamda. Qarabağda toy şənlərində olmuşam, amma ağlım kəsməyib də, uşaq vaxtım olub. Yəni, çox kiçik yaşı, onu demək istəyirəm. Bəli, Ağdamda, Gülablıda. Aha, yəni, iki filan belə yaşlar olardı hər halda. Üç yaşım var idi. Aha, maşallah. Bax, indi görün ki, 2-3 yaşında o torpaqdan çıxmış necə iqidlər göndəririk indi o torpağa. Çox sağ olun. Çox təşəkkür edirik ordumuza. Təbii ki, ordumuzda olan Azərbaycanın hər bölgəsindən, hər regionundan aslanlar var ki, Allah Taala onları qorusun. Qazilərimizə şəfa versin Allah Taala. Dualarımız sizinlədir. Heç sakitləşmədik, heç kənara çəkilmədik. Bir an belə diqqətimizdən, yadımızdan çıxmadız. Və Nigar, çox təşəkkür edirik əzizim. Tacir müəllim, sonda canlı ifaları sizdən eşitmək istəyirik. Buyurun, söz verək sizə. Mən də tamaşaçılarımla bu arada sağollaşım. Sabaha qədər deyirik, sabah yenə də özəl qonaqlarla və canlı ifalarla qarşınızdayıq. Acaq. Bir
Sen benim sen karabağım.